Məhdudiyyətlər aradan qaldırılır, amma o demək deyil ki, təhlükə soluşub. Təəssüflə qeyd olunmalıdır ki, virus infeksiyasının yeni ştamları səbəbiylə bir sıra ölkələrdə yeni qadağalar tətbiq olunur. Sutkalıq yoluxmalarda antirekordlar qeyd alınır. Qlobal pandemiyanın 19-cu ayına keçirik. Bəs indiki mərhələdə daha çox nələrə diqqət yetirməliyik? Mübarizə metodlarında dəyişiklik varmı? Bu və digər məsələləri qonaqlarımızla müzakirə edəcəyik. Müzakirəyə dəvət etdiyimiz qonaqlar Milli Məclisin deputatları İlham Məmmədov, Razi Nurullayev, eyni zamanda Səhiyyə Nazirliyinin COVID-lə mübarizə üzrə işçi qrupunun üzvü Səbinə Babazadədir. Xoş gəlmisiniz. Təşəkkür edirəm vaxta bu studiyamıza gəldiyinizə görə. Belə birbaşa istəyərdim mətləbə keçək və ilk növbədə son aylar ölkə üzrə yoluxma dinamikasına nəzər salaq. Hazırdırsa rejissorumuz monitora təqdim etsin. Etiraf eləyək ki, bir çox mərhələlərdən keçmişik bu il yarımlıq dövrdə və 4500 idi səhv edilməyəmsə, 4500 ətrafında idi pik hədd, artıq yenidən iki rəqəmliyə düşmüşük, amma son günlər yenə də artımın şahidi, elə bu təqdim olunan qrafikadan da görünür. Qrafika səhv etmirəmsə 16 iyuna qədər olan göstəriciləri özündə ehtiva eləyir. Ölkə üzrə regionların üzərində, yəni yoluxma sayına gəldikdə isə digər qrafikamıza nəzər salaq. Yenə də Bakı və Abşeron, eyni zamanda Aran zonası irəlidədir. Bakının payına təxminən 54%-dən bir qədər artıq pay düşür. Əgər buna pay demək olarsa, təbii ki. Mövcud vəziyyətin statistikasını gördük, bir qədər də detallara varmaq istəyərdik. Ümumi vəziyyət haqqında Səbinə xanım sizdən detalları alaq. Son bir il artıq çox bir il, çətin bir il keçirdik. Bilirsiniz ki, keçən ilin fevral ayından artıq Azərbaycanda COVID virusuna yoluxan insanlar aşkar olunmuşdu, qeydiyyata alınmışdı və bir il ərzində siz düzgün qeyd elədiniz ki, yoluxma dinamikasında biz enişlər, yoxuşlar hiss elədik və rəqəmlər həm qalxdı, həm indi və bunların hər birisi belə deyək, insanların sağlamlığına təsir edirdi. Bəzi hallarda arxayınlıq da yaratdı, bəzi hallarda əks effekt göstərdi, təəssüf ki. Hər birimiz keçmişik prosesdən. Mən hətta deyərdim ki, 2020-ci ilin son aylarına qədər çox insanlar inamsızlıqla yanaşırdı bu xəstəliyə və qoyulmuş 3 sadə qaydalara riayət etmirdilər. Doğrudan da bu qaydalar həddindən artıq belə deyək, çox adi bir qaydalar idi ki, onlara riayət etmək vacib idi. Əlləri təmiz saxlamaq, əlləri sabunla yumaq və dezinfeksiya məhlulları ilə belə deyək, təmizləmək, məsafə saxlamaq və maska taxmaq. İnanın ki, insanları maska taxmaq çox insanı, yəni maska taxan insanları yoluxmadan qoruyur. Və bu adi, sadə qaydalardır. İnsanlar onu, mən deyərdim, keçən ilin axırıncı aylarına qədər, hətta taxmırdılar, inanmırdılar, biz mütəmadi olaraq təbliğat işi aparırdıq. Televiziya işçiləri bizə çox dəstək olurdu bu işdə. Bacardığımız qədər marifləndirmə işi aparılırdı, amma təəssüflər olsun ki, hər kəs buna riayət etmirdi. Amma o mərhələ bitib. Təəssüflə qeyd eləməli ki, ya özümüz, ya ətrafımızda kimsə yoluxduqdan sonra artıq inam mərhələsi, o inam indeksi, artdı. Yoxsa necə? Siz bəlkə fərqli düşünürsünüz? Yox, mən sizlə razıyam, amma bir dənə o bitməyinin, mən deyərdim, əsas səbəblərindən biri bizim ölkədə vaksinasiya başlaması prosesidir. Çünki vaksinasiya yeganə yoldur ki, insanları yoluxmadan qoruya bilər və insanlar nə qədər çox insan qısa bir müddətdə vaksinasiya olunarsa, onda kollektiv immunitet yaranılır və bu kollektiv immunitet yaranıldıqda, yəni ölkənin ən azı 60% insanda antitellər əmələ gəlməlidir ki, biz insanları digərlərini, yəni peyvənd vurmayan və ya hər hansı bir səbəbdən vurdurmayan insanları qorunmuş olaq. Və mən
sizin bu veriliş vasitəsilə də hamını belə deyim, çağırıram ki, bu vaksinasiya prosesinə qoşulsun və özlərini, ətraflarını, ailə üzvlərini bu yoluxmadan qorusunlar. Biz vaksinasiya məsələsinə mütləq ki qayıdacağıq, çünki burada da fərqli istiqamətlər və hətta cəmiyyət içərisində fərqli fikirlər də var. Amma söhbətimizin mərhələsində istəyərdim o Azərbaycan barizə tədbirləri məsələsini bir qədər də genişləndirək. Aydın məsələdir ki, bu qlobal çağırış idi və bundan əvvəl bu tip çağırışla dünya ölkələri üzləşmədiyi üçün hər hansı spesifik yanaşması da oldu. Biz hətta bəzi aparıcı ölkələrin timsalında ilk aylarda pandemiya ilə mübarizədə heç bir üsula əl atmadığında şahid oldu. Fərqli mübarizə metodları göstərənlər oldu. Azərbaycan əminliklə deyə bilərik ki, bunu beynəlxalq təşkilatların nümayəndələri ilə dəfələrlə qeyd ediblər. Dövlət başçısının çıxışlarında da biz bu məqamı xüsusi hiss etmişik ki, Azərbaycan özünə məxsus model yaratmaqla bərabər həm də o qlobal mübarizəyə öz töhfəsini vermiş oldu. Və İlham əmi, sözü sizə verməzdən əvvəl istəyərdim elə dövlət başçısının bu məsələ ilə bağlı çıxışından bir iqtibasa nəzər salaq. COVID-19 pandemiyası dünya üçün misilsiz çağırışlar yaradıb. Qoşulmama hərəkatının sədri qismində Azərbaycan hərəkatın koronavirusla mübarizəyə həsr edilmiş zirvə toplantısının keçirilməsi təşəbbüsünü ileri sürmüş və 2020-ci ilin may ayında həmin tədbiri uğurla təşkil etmişdi. Biz həmçinin 2020-ci ilin dekabr ayında BMT Baş Assambleyasının dövlət və hökumət başçıları səviyyəsində xüsusi sessiyasının keçirilməsinin təşəbbüskəri olmuşuq. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon Amerika Birləşmiş Ştatları dolları həcmində könüllü maliyyə töhfəsi verib və koronavirusla əlaqədar 30-dan artıq ölkəyə, o cümlədən İslam Əməkdaşlıq Təşkilatına üzv olan bir sıra dövlətlərə humanitar və maliyyə yardımı göstərib. Peyvənd millətçiliyi və inkişaf etmiş və inkişafda olan ölkələr arasında peyvəndlərə çıxışla bağlı olan qeyri-bərabərlik bizi dərindən narahat etməkdə davam edir. Beynəlxalq hesabatlara əsasən, bugünə qədər dünyada mövcud olan peyvənd dozalarının 82% zəngin ölkələr tərəfindən alınıb. Peyvəndlərin yalnız 0,3% az gəlirli ölkələrin payına düşmüşdü. Biz bir daha inkişaf etmiş ölkələri və beynəlxalq donor təşkilatlarını inkişaf etməkdə olan, xüsusilə ən az inkişaf etmiş ölkələrə zəruri maliyyə yardımı göstərməyə çağırırıq. Bəli, İlham əmi, sizin fikirlərinizə ki, siz necə düşünürsünüz? Hansı mərhələdəyik və bundan əvvəlki bəzi hallarda o yaranmış arxayınlığın yaranmaması üçün nə edilməlidir və ictimai şuurda nə deyilməlidir? Sualınız çox aktualdır və əslində keçilən yola nəzər salmaq üçün bir tribunadır. Biz nələrdən keçdik? Bu COVID-19 pandemisiyaya başladığı müddətdə biz nələrdən keçdik? Biz hansı çətinliklərlə üzləşdik? Preventiv tədbirlərin mexanizminin hazırlanması üçün ölkə, dövlət, iqtisadiyyatı, ümumi iradə bir ortaya qoymaq üçün hazır idimi? Ümumi dünyada sizin qeyd etdiyiniz kimi qəfildən peyda olunan bu qlobal çağırışa hazır idimi? Və aydın oldu ki, xeyr, heç də belə deyildi. Ancaq biz yenə də keçmişə nəzər salsaq, keçən günə nəzər salsaq, çox maraqlı bir detallarına rastlaşa bilərik. Qısa zaman ərzində bəlkə də heç kimin düşünmədiyi addımların atılması, yəni qoruyucu vasitələrin istehsalı, iqtisadiyyatın ümumi, yəni burada əhalinin işləyən istələri var, iqtisadiyyata dəyəcək ziyanlar var. Kompleks şəkildə məhz möhtərəm cənab prezidentimizin və Azərbaycanın birinci vitse prezidenti xanım Mehriban Əliyevanın fədakarlığı hesab edirəm ki, bugün əldə etdiyimiz nəticələr üçün bir stereotip formalaşdırdı. Biz o yolu keçmişik. Biz o yolda dediyiniz kimi əziyyətlər də gördük. Biz o yolda hansı, belə deyək ki, o qoruyucu vasitələrdən başqa insanların psixologiyasına dəyən və onların, bax, bu adicə belə deyək ki, maska taxmaqdan belə, hətta inanmamaqdan belə, sizinlə bərabər bu studiyada dəfələrlə, mən deyərəm ki, bir neçə dəfə, bir yox, iki yox, bəlkə də çox böyük dəfələrlə biz sizinlə bərabər təbliğatın aparılmasında, ölkə siyasətinin əhalimizə çatdırılmasında bərabər olduq və bu günlərim çox şükürlər olsun ki, xüsusi bir stereotip formalaşıb. Biz mübarizə apara bilərik. Ancaq dünyada baş verən bu qlobal çağırışa qarşı, sizin də qeyd etdiyiniz kimi və möhtərəm cənab prezidentimizin də elə qısa bir çıxışında gördüyümüz kimi, ilk dəfə olaraq bu qlobal pandemiyaya qarşı
birgə mübarizə aparmağın vacib olduğu qeyd olundu və bu işdə öndə məhz Azərbaycan Respublikasının prezidenti, möhtərəm cənab prezidentimizin əməyi misilsizdir. Ancaq çox təəssüf olsun ki, biz bugün də onu qeyd edirik ki, COVAX proqramı çərçivəsində, hansı ki ilk dəfə Azərbaycan bu platformaya qoşulmuşdu və bu qoşulduğu platformadan belə hələ bugün də o peyvəndləri ala bilmirsə, baxın görün dünya üzrə hansı bir proseslər verir. Yəni bu dünyanın qlobal bir məsələsidir. Və Dünya Səhiyyə Təşkilatı da dəfələrlə qeyd edir ki, əgər vaksinləşmə prosesi bərabər şəkildə getmiş olsa, biz pandemiya son qoya bilərik. Ya çox tezliklə son qoya bilərik. Ancaq bugün təəssüf olsun ki, biz bir daha studiya toplaşarkən və sizin də qeyd etdiyiniz kimi, yəqin ki, mövzu ətrafında danışacaq, yeni ştamın artıq təhlükəsini müzakirə edirik. Vaksinləşmə üzrə bizdəki temp necədir, sürət qısa olaraq? Bəli, bizdə vaksinləşmə prosesi hesab edirəm ki, bugün ümumi dünyada, yəni ilk yanvar ayın 18-dən ki başladı, ilk başlayan dövlətlərdənik və bugün 29-u iyuna, ola bilər ki, mən rəqəmdə səhv eləyə bilərəm, 3 milyon 500 min təxminən deməli vaksinləşmə, bunun birinci mərhələsi üçün 2 milyon 142 min nəfər, ikinci mərhələsi üçün artıq 1 milyon 200 min nəfər. Deməli, ümumilikdə 3 milyon yarıma yaxın vaksinləşmə, bu olduqca normal, mən deməzdim ki, çox sürətli, ancaq məqbul edici bir rəqəmdir və 355 mindən yuxarı isə ümumilikdə yoluxan var, hansı ki bunlar açıq aşkar olunanlardır. Əgər gizli aşkar olunanlar və aşkar olunmayanları da üzərinə gəlsək, təxminən bunu 3 rəqəminə vursaq, 1 milyon civarında da və 1 milyondan biraz artıq da bu olsa, demək olar ki, 4 milyondan yuxarı insanın hesab edirəm ki, immun cisimlərinin əmələ gəlməsi ehtimalı var. Bu olduqca yaxşı bir rəqəmdir. Ancaq bu bizi sakitləşdirməməli, bu bizi arxayınlaşdırmamalıdır. Çünki Ümumdünya Səhiyyə Təşkilatı pandemiyanın bitdiyini hələ elan etməyib. Nəinki etməyib, yeni təhlükələrə qarşı hazır olmağın çağırışı nedir? Yeni təhlükələr məsələsinə də ayrıca toxunacaq. Bu delta ştamı, qamma ştamı da var artıq, Braziliya məsələsindən gedir söhbət. Hər iki natiqin çıxışında biz ümumilikdə bu məsələyə bir qədər skeptik yanaşmanın olduğunu eşitdik. Səbinə xanım qeyd elədi ki, 2020-ci ilin axırına qədər hələ bu ümumi müəyyən olmuş qaydalara əməl etmədə də bir qədər mütərəddidliyi var idi. Vaksinasiya prosesi başlanandan sonra da vaksinləşmə məsələsində də biz gördük ki, çox deyildi, amma az halda bu məsələlərinin hətta bəzi hallarda nə qədər effektiv olacağını düşünənlər var idi. Bəzi hallarda qanunu pozaraq vaksinləşmədən tam fərqli formada istifadə edənlər var idi. Biz bunu da şahid olduq. Bu nə ilə əlaqədar? Bu, ümumi sosial-psixoloji məsələdir, yoxsa burada bəlkə təbliğat məsələləri də bir qədər fərqli olmalıdır, yoxsa necə olmalıdır? Razım əlim, necə düşünürsünüz? Təbii ki, bunun sosial-psixoloji məqamları da xeylidir. Əlavə olaraq, bütün dünyada hal-hazırda gedən, COVID-ə qarşı gedən o təbliğat da öz rolunu oynayıb. Bəzən, məsələn, biz buradan COVID-lə bağlı müəyyən o təhlükəli çağırışları deyirik, təhlükəsini insanlara deyirik və deyirik ki, qorunun və yaxud hansı doğru adımlar atmaq lazımdır. Deyək ki, buna baxacaq 1 milyon, amma məsələn, bir antitəbliğatla bağlı hazırlanan bir sosial roliki bütün dünyada 100 milyonlarla insan izləyir. Təbii ki, bu daha böyük üstünlük təşkil edir və mən hesab edirəm ki, artıq Azərbaycan insanlarının demək olar ki, ətrafında, qohumlarında, qohumunda, öz evində xəstələnən insanlar oldu və insanların artıq buna inamı artdı. Bugün də inamsızlar var. Məsələn, bir çox insanlardan mən şikayət məktubları alıram ki, nəyə görə məni vaksin vurdurmağa məcbur edirlər. Əslində, mən indi bu insanları da başa düşməyə çalışsam da, amma həm də düşünürəm ki, insanlar buna getirməlidir. Bu, ümumi dünyada baş verən qlobal bir tendensiyadır, qlobal bir xəstəlikdir və bütün dünyada vaksinləşmə gedir. Zorla, nə iləsə, qanunla hər kəsi vaksin edəcəklər. Yəni, bu insanların təhlükədən qorunması üçün yeganə yoldur və bugün də Azərbaycanda artıq insanlar əgər küçədə maska taxmırsa, əgər bugün artıq, deyək ki, iyulun birindən toylara icazə verilibsə, və bugün Azərbaycanda koronavirusla bağlı tədbirlər yüngülləşdirilibsə,
bu vaksinasiyanın nəticəsidir. Mən deyim ki, Azərbaycanda bu bu virus aşkar olunanda Azərbaycan belə deyək ki, heç bir pandemiya görməmiş, təcrübəsi olmamış bir ölkə idi. Amma biz bu bir il ərzində xeyli təcrübə qazana bildik. Hətta bu demək ki, xəstəliyin ilkin mərhələlərində bu vaksini demək ki, xəstəliyi qoruya biləcək dərmanlar müxtəkirlər tərəfindən 2000 manata qədər satılırdı müxtəlif yerlərdə. İnsanlara təbliğat aparırdılar ki, deyək ki, bunu alın, sağalacaqsınız və yaxud kimlərsə hansısa yollarla demək ki, qeyri-qanun işlərlə məşğul olurdular. Bütün bunlarla mübarizə və bunu deyək ki, düzgün tərəziyə qoymaq bir il ərzində balaca bir məsələ deyil. Əslində, mən Azərbaycanın bu yöndə və Azərbaycan hakimiyyətinin bu yöndə attığı addımları doğrudan da yüksək qiymətləndirirəm. Çünki bugün bizim azad nəfəs almağımız, demək molların, ticaret mərkəzlərinin açılması, yavaş-yavaş iş yerlərinin açılması böyük bir şücayətdir. Amma bununla bərabər xeyli öyrənəcəyimiz və xeyli çatışmayan cəhətlərimiz də var. Və bəzən mən verilən qərarların heç də doğru olması düşüncəsində deyiləm. Adi, məsələn, toylarla bağlı verilən qərarında bəzi məqamlarını doğru saymıram. İcazə versəydiniz, bunu qısa şəkildə mən deyərdim. Bax, məsələn, mən düşünürəm ki, təbii ki, hər bir insanın könüllü qoysa ki, sən könüllü vaksin peyvənd olunmalısan. Mən sizə deyim ki, biz heç 5 ilə də çatdıra bilmərək peyvəndləşməni sona. Bu nə deməkdir? İş yerləri bağlı qalacaq, insanlar yenidən köhnə vəziyyətinə qayıdacaqlar. Ay vətəndaşlar, bunu istəyirsiniz? Yox, o zaman hər kəs peyvəndləşməlidir. Amma yenə də buna qarşı çıxanlar var. Demək ki, bu və digər şəkildə məcbur da etmək lazımdır ki, hamı peyvənd olunsun, hamı qorusun ailəsini, özünü. Amma bunu toylara şamil eləmək doğru deyildir. Bax, indi hesabınızı götürün ki, məsələn, iş yerinə kimsə işə düzəlir. Bəli, peyvənd olunmamsan, pasportun yoxdur, işə götürülmürsən. İşə durmaq istəyirsən, pasportunu göstər. Xaricə getmək istəyirsən, pasportunu göstər. Və bunu Azərbaycan tələb eləmir. Bunu səndən Rusiya tələb edəcək, Türkiyə, Amerika, İngiltərə, Yaponiya, hətta Marsa getsən belə, kosmonavt olub, səndən COVID pasportu istəyəcəklər. Demək ki, bu Azərbaycana bağlı məsələ deyildir. Bu həqiqəti insanlarımız başa düşməlidir. Bu Azərbaycan hökumətinin qərarı deyil, bizim qərarımız deyil. Azərbaycan hökumətinin qərarı vətəndaşların sağlamlığı üçündür. Amma bu qlobal bir pandemiyadır. Amma gəlin bunu başqa məsələlərdə vətəndaşlarımıza məcbur edək. Qərarların elmə əsası olmamış deyil, mütləq ki. Onda hansı əsasla bu qərar verilib? Razı mərmələm bir, yəqin ki, aponentliyə edək. Bizim əfsuslar olsun, əhalimizin şuuruna təsir etmək çox çətindir. Və yeganə üsul marifləndirməni hesab edirəm. Amma son bir ildə nəzərə alsaq ki, televiziya işçiləri artıq həkimlərlə çiyin-çiyinə çalışaraq və bu marifləndirmə hər gün, hər bir kanalda gedir, yenə də insanlarımız o faktı qeydə almırlar ki, çox qısa bir müddətdə insanlarımız peyvənd olunmalıdır. Və o kollektiv immunitetin yaradılmasının əsas şərtlərindən biridir ki, insanlar qısa bir dövrdə. Çünki, məsələn, o insan ki, yanvarda vurub, artıq sentyabrda, avqust ayında onun 6 ayı keçəndən sonra antitelərin aşağı emmə səviyyəsi ola bilər. Bu, kimsə hələ təzə vurur və bilirsiniz, o artıq bir-birinə dəstək yox, bir balaca fərqləri yaradır. Ona görə də insanları hər hansı bir üsulla çatdırmağa çalışırıq. Səbəxə, sözünüzdə qüvvət, siz iki sahənin işçilərini ayırdınız, məsələn, səhiyyə işçiləri və tutaq ki, işçilərin informasiya vasitələri, media işçiləri. Tutaq ki, bir tərəf daim informasiya ilə məşğuldursa, bu koronavirus haqqında informasiyaların, yeni ştamların, yeni tendensiyaların, yeni mübarizə üsulları haqqında informasiya bolluğundadırsa, səhiyyə işçiləri birbaşa prosesin içindədirlər, onlar da o informasiya bolluğundadırlar. Amma yəqin ki, ictimaiyyətin bir çox hissəsi mütəmadi olaraq bu informasiyayla məlumatlı deyil. Həm də şəxsi təcrübədən irəli gələrək hansısa ola bilsin ki, səhv və yaxud düz nəticəyə gələ bilərlər. Misal çəkin, biz vaksinasiyadan danışırıq. Bəzi hallarda Razım Əlim bir yaxud dediyi məsələ bir qədər genişləndirək, qeyd elədi ki, təbliğatla bağlı olan məsələ çox az auditoriyaya yığırsa, onun əksini söyləyənlər 3 dəfə, 4 dəfə daha artıq baxılır. Məsələn, birinci doza vaksinləşmədən sonra bu
virusa yoluxanların kəsimini gördüyü və onların elə öz ətrafına yaya biləcəkləri bu məlumat və yaxud daha geniş kütləyə yaya biləcəkləri məlumat elə bir vaksinasiyanın özü haqqında səhv qənaətə gəlinməsinin nəticəsi ola bilər. Şəxsən öz təcrübəmi deyərəm, mən də birinci dozadan sonra yoluxdum, amma bu mənim vaksina qarşı o fikirlərimi və vaksinləşmənin mütləq olması haqqında fikirlərimə əks təsir göstərmədi. Əksinə 6 ay, 8 aylıq müddət keçdikdən sonra yenidən vaksinləşmə niyyətindəyim. Amma fərqli düşünənlər də var. Çünki bu şəxsi təcrübə bəzi hallarda səhv nəticələri də gətirib çıxarır. Mənə elə ki, bu ümumi stereotiplərin qırılması məsələsi də bilirsiniz, həm də mənbədən asılıdır. Hər hansı bir məlumatı əldə etdikdə ehtibarlı mənbə olmalıdır. Və o ehtibarlı mənbələrin, belə deyək də, məsələn, biz Səhiyyə Nazirliyinin işçiləri, biz həkimləri, bizim üçün ehtibarlı mənbə Ümumdünya Səhiyyə Təşkilatıdır. Və Ümumdünya Səhiyyə Təşkilatı bir qərar verirsə, o sübutlara əsaslanır. Yəni, elmi iş, elmi tədqiqat aparılmayınca o sübutlar tapılmır. Və ona görə sübutlara əsaslanaraq ehtibarlı məlumat əldə edirik və biz də ona istinad edərək hər hansı bir marifləndirmə işini aparırıq. Bunların hər birisi önəmlidir. İnsanlar isə qonşuya, siz dediyiniz o əks məlumat verən mənbələrə inanır. Sosial şəbəkələrdə səsli mesajlar. Səsli mesajlar, hər kəs yayır və hər kəs bunlara inanır. Və bilirsiniz, o doğru olmayan mənbələr doğrudan... Ya fantaziya nə qədər çox olurdusa, ona daha çox inanılırdı, yeri gəlmişdən. Helikopterlə virusun yayılması məsələsi nə qədər yayılırdı, yadınızdadır səyir. Artıq yoxdur bu. O da çox belə gülməli çıxır da, yəni bunu düzgün qiymətləndirmək, hər hansı bir məlumatı əldə etdikdə onu həm də qiymətləndirmək lazımdır. Və çox sağ olun ki, siz xəstələnsəz belə bu vaksinasiyanı bunda günahlandırmadınız. Çünki çox insanlar peyvənd vurandan sonra, siz düz deyirsiniz ki, əks təbliğat aparırlar ki, mən peyvənd vurdum və sonra yoluxdum. Mən həmişə soruşuram, bəs siz peyvənd vurandan sonra bu maskavızı taxırdınız, deyir, mən neynirəm, mən axı peyvənd vurmuşam. Peyvənd vurmaq o demək deyil ki, sizi yoluxmadan qoruyur. Peyvənd vurmaq o deməkdir ki, sizi yoluxsaz əgər ağırlaşmadan qoruyur. Və bu əsas məqamdır. Bir səhiyyə işçisi üçün inanın ki, səhiyyənin yükü artır, belə deyək, yoluxan insanlığın ağır proses gedəndə, yəni xəstəliyin ağır prosesi gedəndə, bu səhiyyə işçisi üçün çox böyük bir çətinlik törədir. Yəni, biz hər bir insanın sağlamlığına cavab deyik, düzgün müalicə aparılır. Amma insan özünü müalicə ilə məşğul olan, bilirsiniz nə qədər insan var idi. Evdə özünü müalicə ilə məşğul olurlar. Hər hansı bir reseptlə, qonşu verdiyi, nə bilim, tanış verdiyi reseptlə özlərini ağırlaşdırıb, düşürdülər xəstəxanaya və o insan vəfat edirdisə, deyirdilər ki, səhiyyə işçisi düzgün aparmadı müalicəni. Halbuki, axı, bir dərman hər kəsə təsir, eyni vəziyyətdə təsir eləmir. Səhiyyədə belə bir deyim var, deyir, biz xəstəliyi yox, xəstəni müalicə edirik. Çünki xəstənin yanaşı gedən xəstəliyi ola bilər, onun səhətində hər hansı problem ola bilər, o xəstəliyin bir kəskin fazası ola bilər, remisiya fazası olar. Biz bundan hamısını nəzərə alaraq təyinatlar veririk və ən pis məqam odur ki, mən həmişə deyirəm ki, hər kəs özü-özünü internetlə müalicə edə bilirdisə, biz həkimlər onda niyə bu qədər oxuyurduq? O insanlar ki, gəlir bizdən iş istəyir, o insanlar ki, istəyir ki, küçədə maska taxmasınlar, o insanlar istəyir ki, bağlı yerdə də maska taxmasınlar, o insanlar istəyir ki, köhnə həyatlarına qayıtsınlar, özünü aldatma ilə məşğul olub, başqalarına da cəmiyyəti də bu bəliyə soxmasınlar. Gedirlər müəyyən yollarla özlərinə ikinci dəfə vitamin vurdururlar. Bunun qarşısı bir mənalı alınmalıdır. Mən düşünürəm, təbii ki, bu virus var. Siz ona inanmırsınız, sabahları siz bütöv bir cəmiyyəti, bütöv bir toplumu, bütöv bir Azərbaycanı bu bəliyə soxacaqsınız. Bu təhlükəyə ilə bağlı da mən istəyirəm ki, burada müəyyən müzakirələr olsun. Təşəkkür. İlhaman, çox özürsən, stereotiplərə qayıdaraq bizim Rusiya müxbirimiz hazırda bizimlə bağlantıdadır və artıq qeyd olundu, müxtəlif ştamlar yayılıb. Təəssüf ki, bu ştamlar artıq qonşu ölkələrimizdə də yayılıb və elə qlobal pandemiya xüsusiyyətləri nəzərə alınaraq biz təəssüflə qeyd edə bilərik ki, Azərbaycana keçmə ehtimalı da yox deyil, yəqin ki. Ona görə proseslə bağlı hazırda Rusiyada vəziyyət necədir?
Zakir Musayev artık yəqin ki bizə eşidir. Zakir, hər vaxtınız xeyir olsun. Buyurun, son vəziyyəti sizdən eşidək. Rusiyada vəziyyət necədir? Hər vaxtınız xeyir ifət. Həm sizə, həm də sizə qonaqları, həm üçün də tamaşaçıları salamlamaq istəyirəm. Artıq 476-cı gündür ki, Dünya Səhiyyə Təşkilatı tərəfindən ümumiyyətlə koronavirus pandemiyası elan edibdir, elan olunubdur. Bu müddət ərzində Rusiyada artıq 5 milyon 500-dən artıq insanda infeksiya aşkar edilibdir. 135 min insan virus qurbanına çevrilibdir. Məlum olduğu kimi, iyunun əvvəlində ümumiyyətlə Rusiyada virusa yoluxma sayında kifayət qədər azalma var idi, 9 min civarındaydı. Hazırda epidemioloji vəziyyət həqiqətən də ürək açan deyil. Hətta Moskva meri bugünlərdə açıqlama verərək epidemioloji vəziyyətin olduqca ağır olduğunu bildirmişdi. Onun sözlərinə görə son həftə ərzində həm virusa yoluxanların, həm də reanimasiyada müalicə alanların, eləcə də virusdan vəfat edənlərin sayında kifayət qədər artım müşahidə olunur və kifayət qədər çoxdur bu göstəricilər. Hökumət həmçinin deyir ki, hazırda Rusiyada koronavirusun yeni ştamı, bayaq siz dediyiniz o ştamlar, Delta və Delta Plus ştamı tuğyan edir və bu ştam əvvəl Hindistanda qeyd alınmışdı. Və virusun delta ştamı daha qorxulu və təhlükəlidir. Rusiyada yoluxma və ölüm sayında qeydə alınan antirekordlardan da danışmaq istərdim. Təkcə dünən Rusiyada koronavirusdan dünyasını dəyişənlərin sayı 652 nəfərə bərabər idi və bu, deyim ki, pandemiya elan ediləndən Rusiyada qeydə alınan ən maksimum ölüm göstəricisi idi. Bundan əvvəl isə ötən ilin dekabrında antirekord qeydə alınmışdı. O zaman bir gündə koronavirusdan dünyasını dəyişənlərin sayı 635 nəfərə bərabər idi. Lakin bugün olan statistik göstəricilər yenə də antirekordlardan ibarətdir. Ən yüksək yoluxma göstəricisi Moskvada, Moskva vilayətində və Rusiyanın şimal paytaxtında qeydə alınıbdır. Söhbət Sankt-Peterburqdan gedir. Bu arada Moskva meri bildirir ki, Moskvada tətbiq edilən məhdudiyyətlər, o cümlədən restoran və kafelərə QR kodlarla buraxılması kimi tədbirlər nəticəsində peyvənd qurdurmaq istəyənlərin sayında xeyli artım müşahidə olunubdur. Və artıq onu da diqqətinizə çatdırım ki, artıq bu həftənin birinci günündən etibarən, bazar ertəsindən etibarən Rusiyada qapalı restoranlara giriş yalnız QR kod vasitəsilə mümkündür. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm, Zakir. Haqqında bəhs etdiyimiz məsələ, yəni bu vaksinasiya məsələsi müxtəlif üsullarla artıq demək olar ki, bilirsiniz, biraz bundan əvvəl, yəni biz bu artıq epizodları gördük. Bu həmkarlarım da qeyd etdiyi kimi, təbii ki, biz həmişə sanitar epidemioloji vəziyyətə uyğun olaraq yumşalma hallarında fokusladığımız məsələ məhz toylardır. Və bu, bilirsiniz, ayrı-ayrı ölkələrdə koronavirusla mübarizə, milli mental xüsusiyyətlər, o ölkənin təbii reliefi, iqlim şəraiti, əhalinin sıxlığı, adət-ənənələrinə uyğun şəkildə yəni mübarizə tədbirləri var. Və bizdə də təbii ki, mental xüsusiyyətlərimizdən ibarət olaraq deməli, bizim ailə şənlikləri, toy məclisləri xüsusilə təmtaraqlı keçirilir. Hətta mən deyərəm, israfçılıqla keçirilir və bunu etiraf etməliyik. Ancaq tibbi nöqteyi nəzərindən, bəli, bu hər bir valideynin arzusudur və dövlətimiz də məhz sanitar epidemioloji vəziyyətə uyğun olaraq toylarda yumşaldılmanın, yəni toyların keçi iyul ayının birindən başlanmasına deməli, icazə verməsi, o demək deyil ki, biz bundan sui-istifadə edək. Amma tibbi nöqteyi nəzərindən yanaşsaq isə bir şey yaddan çıxartmamalıyıq. Virus məhz qapalı yerdə və kondisioner çox olan yerdə daha sürətlə yayılır. Və nəzərə alaq ki, 50-150 nəfər olan yerdə, bu yayın istisində, qapalı yerdə, kondisioner altında, çünki kondisioner adı heç pandemiya olmayanda belə yay vaxtı müxtəlif virusların yayılması üçün ən böyük mənbədir. Hesab edirəm ki, toy şənliyi keçirənlər bunu nəzərə alsınlar. Və bugün artıq biz Moskva bizə yaxın, yəni çox yaxın bir ölkə olan Moskvada və Gürcüstanda, yeni ştamın əmələ gəlməsi, hətta birinci gündən qeyd olunur ki, bəzi tədbirlər, yəni kütləvi tədbirlərin keçirilməsi üçün artıq ehtiyat tədbirlərinin görülməsi bizdəki bugün sanitar epidemioloji vəziyyətin yaxşı olmasından istifadə edərək
daha irəli getməyimiz yox, əksinə ehtiyat tədbirlərimizi görməyimiz üçün bir hazırlıq prosesinin görülməsidir. Və burada mən bir məsələni də qeyd edim. Deməli, burada qeyd olundu, Ümumdünya Səhiyyə Təşkilatları, siz də qeyd etdiniz, bizim hörmətli doktor da qeyd etdi ki, Ümumdünya Səhiyyə Təşkilatı ümumiyyətlə sübuta əsaslanan təbabət əsasında, yəni belə deyək ki, bu əsaslarla proqnozlar verir. Və bu proqnozlar və doğrudan da dilitantlar yox, məhz mütəxəssislər burada çıxış etməlidir və bildirməli ki, pandemiya varsa bunu virus törədir və virusun özünün öz gedişatı var. Yəni, bir aya, iki aya bunun qarşısını almaq mümkün deyil. Əgər pandemiya varsa, bu bütün dünya üzrə sürətlə yayılmağa başlayır. Özünün trayektoriyası var. O trayektoriya qalxa-qalxa, o insanlarda yoluxma baş verir, ölüm halları baş verir. Müəyyən müddətdən sonra, qısa müddətdən sonra bütün viruslar, yəni DNK-sı zülaldan ibarət olan bütün tək zəncirli, deməli, o zülal qatı olan virusların hər biri uzaq başı bir ay, ay yarım ərzində mutasiya uğruyur. Yəni, yeni bir formalarını. Baxın, görün, hansı formalar ortaya çıxdı? İngiltərə ştamı çıxdı, Cənubu Afrika ştamı çıxdı və tədqiq olundu və indi isə və hər biri haqqında həyəcan təbili çalındı. Ancaq ola bilsin ki, o mutasiyalarda o qədər çox yolxuculuq olmasın. Məhz Delta ştamı haqqında ona görə təbil çalınır ki, belə həyəcan təbili çalınır. Bu virus, bu ştam məhz iki dəfə hesab edirlər ki, iki dəfə mutasiya uğradığı üçün daha çox yayılma arealına və daha çox, belə deyilir ki, hələ ki klinik əlamətləri COVID-19-dan fərqli olaraq, yəni temperaturla yox, boğaz ağrısı, baş ağrısı, burun axması, yəni klasik qrip əlamətləri kimi və bu da aldadıcı ola bilər. Və bu bizim bir neçə aydan sonra, yəni biz bunu gizlətməyək, sanitar epidemioloji vəziyyətimizə çox ciddi təsir göstərə bilər və biz yenidən qapanmalara gedə bilərik. Və biz buradan durub, Razım əlində çox gözəl dedi, özümüzü aldatmayaq. Əgər biz bu toy şənliklərini, bu gözəl yay günü istirahatimizi etmək istəyiriksə, elə bu gündən, elə bu andan bizi eşidən vətəndaşlar elə günü səhərsi gündən gedib növbəyə durub vaksini vurdurmalıdırlar. Və vaksinin ölkəmizdə tətbiq olunan vaksin haqqında olan o əvvəlki o stereotiplər, inamsızlıq stereotipləri isə bir mənalı olaraq yenə də mütəxəssislər tərəfindən mən hesab edirəm ki, yenə də izah olunmalıdır ki, məhz bu öldürülmüş, zəiflədilmiş viruslardır və bunun məqsədi orqanizmə yeridilməklə həmin xəstəliyi bir növü imitasiya edərək, yəni onun yüngül əlamətləri ilə təzahür etməsidir. Heç də xəstələnməməsi deyil. Məhz siz necə ki, birinci vaksindən sonra yəni xəstələndiniz və siz yəqin ki, bunu yüngül keçirdiniz. Digərlərindən məqsəd vaksinləşmədə məhz bundan ibarətdir. Ola bilər onun orta dərəcədə də keçirənlər olur. Amma ümumi kontekstdə isə ölüm faizi azalır, səhiyyənin üzərində düşən yük azalır, ev şəraitində malicə ola bilmək imkanları çoxalır və təbii ki, o bizim bu il yarım ərzində, iki ildə adət etdiyimiz vərdişlər ki, var idi, maska taxmaq, məsafə gözləmək, biz bunu hələ yaddan çıxartmamalıyıq. Ola bilər ki, mənim bu fikrimə qarşı kimsə deyər ki, biz yenidən qapanmanı təbliğ etmək istəyirik. Xeyr, bu belə deyil. Siz inanın ki, maska taxmaqla biz öz ətrafımızda olan, yəni ki, ən azından yoluxma faizini, yəni əgər biz bunun daşıyıcısıysa, digər insanların xəstələnməsinin qarşısını ala bilərik. Yox, əgər kimsə daşıyıcısı da, onun vasitəsilə bizim də xəstələnməmizin və bizlə yanaşı ailəmizin də az yoluxmasına gətirib çıxarda bilən bir hallardır. Yəni, ümumiyyətlə, biz necə ki, bizim bu yola biz bir şuarla çıxmışdıq, biz birlikdə güclüyük. Möhtərəm Cənab Prezidentimizin bu şuarı bizi həm Ali Başkomandan kimi bu gözə görünməyən düşmənlə mübarizədə və onunla yanaşı qısa müddətdə bizim zəfər qələbəmizi təmin edən o elə virus qədər olan o erməni faşizm virusundan mübarizədə biz birlikdə güclü şuarı ilə yola çıxdıq və qalib gəldik. Hesab edirəm ki, dövlətimizin yaratdığı bu şəraitdən, sanitar epidemioloji vəziyyətin bugünkü mövcud reallığında imkan verən yumuşatma hallarından sui istifadə etməyək. Sadəcə bizim üçün bugün prioritet olan hesab edirəm ki, toy şənlikləridir, artıq hər birimizə
çoxlu dəvətnamələr də gəlibdir, Razım əlim, yəqin ki sizə də. Və biz özümüz o toya gedən insanlar təbii ki, əgər pasport tələb edirlərsə, əgər vaksinləşmənin olunması tələb olunursa, elə toydan qabaq gedib bunu etmək lazımdır. Ya əgər bir həftədən, 10 gündən sonra sənin yaxın qohum, əqrəbanın xeyir işi olacaqsa və sən dəvətlisənsə, elə bunu da belə deyək ki, yəni istifadə edərək bundan, necə ki toya hazırlaşırsan, toya hazırlaşmanın bir atributu da belə deyək ki, olsun ki vaksinləşmə. İnanın ki, pandemiyaya qarşı mübarizənin qızıl açarı məhz peyvənddir. Və ölkələr var ki, o peyvəndə hələ başlamayıblar. Ölkələr var ki, o peyvəndə hələ bəlkə də 1%, 2% əhalisi edir. Azərbaycan dövlətinin gücü, möhtərəm cənab prezidentimizin ilk gündən qeyd etdiyi kimi mənim üçün ən əsası insanlarımız onların sağlamlığıdır. Və biz bunu qiymətləndirməliyik. Yeni ştam hələ ki Azərbaycanda qeydə alınmayıb. Ancaq alınmasa da Gürcüstan bizə çox yaxındır, Rusiya bizə çox yaxındır. Bədli proqnoz vermək istəməzdik, amma ehtimal yox deyil. O ehtimal bir mənalı olaraq yox deyil. Söhbətimizin məqamında istəyərdim elə həm özündə yeni ştamlarla bağlı dünya ölkələrdəki vəziyyəti və ümumilikdə dünyanın epidemioloji vəziyyətini ehtiva edən bir sujeti izləyək, qısa bir sujeti daha sonra söhbətimiz davam etdirəcək. Rusiyada COVID-19-dan ölüm sayında antirekord qeydə alınıb. Son sutqada 669 nəfər pandemiyanın qurbanı olub. Sutqalıq yoluxmalar isə artıq neçə gündür 20 mindən yuxarıdır. Yoluxma hallarının artması koronavirusun delta variantının yayılması ilə əlaqələndirilir. Avropada da delta variantının yayılması son vaxtlar COVID-19-a yoluxmalarda artım yaradıb. Fransada bu ştam koronavirusun 4-cü dalğasına səbəb ola bilər. Hökumətin elmi məsələlər üzrə müşaviri Jean-François Delfrécy bu barədə xəbərdarlıq edib. Bununla belə müşavir hesab edir ki, vaksinasiya virusun yeni dalğasının fəsadlarını yumşalda bilər. Bir çox ekspertlər bunun sentyabr və ya oktyabr aylarında olacağını proqnozlaşdırırlar. Avropada sutqalıq yoluxmalara gəlincə, ötən gün ən yüksək göstərici Böyük Britaniyada qeydə alınıb. Bir gündə 20 mindən çox adamda COVID-19 aşkarlanıb. Malta hökuməti Böyük Britaniyadan gələn tam vaksinasiya kursu keçməmiş şəxslərin ölkəyə girişinə qadağa qoyur. Müvafiq qərar bugündən qüvvəyə minir. Çexiya isə öz vətəndaşlarına Rusiya və Tunisiya səfər etməyi qadağan edib. Adı çəkilən ölkələr koronavirusa yoluxma riski çox yüksək olan dövlətlər siyahısına daxil edilib. Məhdudiyyət iyulun sonuna dək qüvvədə olacaq. İrlandiyada isə ictimai yaşayış müəssisələri qapalı məkanlarda yalnız peyvənd olunmuş müştərilərə xidmət göstərəcək. Bu qərar koronavirusun delta variantının sürətlə yayılması ilə əlaqədar qəbul olunub. Asiyaya gəlincə koronavirusla bağlı bu dəfə Cənubi Koreya diqqət çəkib. Ölkədə pandemiya dövrünün ən yüksək sutqalıq yoluxma göstəricisi qeydə alınıb. Bir gündə 800-ə yaxın adamda COVID-19 aşkarlanıb. Yeni yoluxma hallarının təxminən 80%-i paytaxt Seul və ətraf ərazilərin payına düşür. Bununla belə hökumət məhdudiyyətləri yumşaltmağı planlaşdırır. Yaxın günlərdə 6-ya dək adamın bir yerə toplaşmasına, ictimai yaşayış müəssisələrinin iş saatlarının uzadılmasına icazə verilə bilər. Bəli, delta ştamı haqqında ən çox informasiya məhz Böyük Britaniyadan gəlir. Həm də nəzərə almalı ki, futbol üzrə Avropa çempionatının oyunları da məhz orada keçirilir. Ona görə bu xüsusda daha çox müzakirə olunan məsələlərdəndir. Delta ştamı haqqında nələri bilməliyik və qeyd olundu, hələ ki Azərbaycanda qeydə alınmayıb, amma yenə də təkrarlanmaq istəməzdim, amma bədmin proqnoz vermək kimi çıxmasın. Ehtimal yox deyil. Mübarizə və qorunma metodları dəyişməyib ki, yoxsa burada nəsə bir fərqli bir metodlar var? Qəti surətdə bu dəyişə bilməz. Çünki viruslardan müdafiə hava damcı yolu ilə yayılır və bunun üçün məsafə, maskadan istifadə etmək, dizinfeksiya edici maddələrlə əllərin dizinfeksiya olunması, sanitar gigiyeni qaydalara ciddi rəayət olunması tək ümumiyyətlə bugün biz delta ştamından və ümumiyyətlə digər, belə deyək ki, virusun, digər COVID-19-un ola biləcək digər ştamlarından yox, sağlamlığımız üçün və immunitetimizin möhkəmlənməsi üçün istifadə etməliyik. Yay müddətində biz bildiyimiz kimi bir çox infeksiyon xəstəliklərin sayı artır. Məsələn, meyvələrlə, sularla, havanın temperaturu, kondensasiyanın, bədənin termorequlyasiyasının normadan artıq ya yüklənməsi, ya azalması bu kimi hallar insan orqanizmini təlatümə gətirir. Məhz belə bir vaxtda orqanizm həssas olur.
Və məhz belə bir vaxtda biz yadınıza gəlirmi ki, əvvəllər o stereotip də pozuldu ki, deyirdilər, yay vaxtları bu viruslar ölüb gedəcək ilkin vaxtda. Ancaq təəssüf olsun ki, biz 20-ci ildə yay müddətində çox kəskin qapanmanı gördük. Və bu gündə mən dənizə gedənlərə xüsusən tövsiyə etmək istəyərəm. Bu günlərdə mənə çox yaxın bir həkim dostlarımdan birizdən getdi ki, mən çimərliyə gəlmişəm və çimərlikdə ümumiyyətlə insan, yəni məsafəsi gözlənilməyən bir haldır və burada insanlar öz ev heyvanlarını, yəni itlərini, filanlarını gətirirlər bərabər şəkildə. O ətrafda uşaqlar var, ətrafda digər. Və çox təəssüf olsun ki, həm özümüz, həm də istirahət məkanının sahibləri də bu günlərim, necə ki o digər inzibati, bu işə nəzarət edən inzibati orqanlarla yanaşı, çox ciddi şəkildə bu işlərə nəzarət etməlidirlər. Bilirsiniz, bu delta ştamı yayılıb, yəni ki, artıq biz bunu dedik və artıq Gürcüstanda, Rusiyada, Ukraynada isə ümumiyyətlə Rusiyada olduğundan da çoxdur. Hətta və mən dünən bir məlumat aldım. Deməli, bu günlərdə bir 2-3 gün bundan əvvəl Sankt-Peterburqda böyük bir buraxılış gecəsi oldu tələbələr üçün. Yəni, səhər saat 4-dən alıparısı başladı və orada bəlkə də 10 minlərlə, çox bəlkə də ondan da artıq gənclər və tamamilə maskasız, yəni ki, orada iştirak etmişdilər və çox təəssüf olsun ki, onların səhiyyə departamenti qeyd etdi ki, artıq temperaturlu və müəyyən şübhəli əlaməti olan xeyli sayda insanlar qeydə alınıbdır. Bax, bu kütləvilikdən biz ya istirahətimizi deyinə istifadə etməməliyik. Bu insanlara başa salmaq, marifləndirmə işini aparmaq lazım ki, tək bugündən biz yaşamırıq, bizi qarşıda bu xəstəliyin artma ehtimalı olan fəsil, payız fəsli, qış fəsli var ki, hələ ki bitmədiyi və eyni təzahürlə keçən ki təzahür etdiyi halda və ehtimalı ola biləcək artma yəni tempi gözləyir. Səbrəxan. Mən bir şey əlavə eləmək istəyirdim sizin çıxışınıza, İlham əlim. Deməli, siz çox düzgün qeyd elədiniz ki, maska taxmaq lazımdır. Mən amma vurğulayardım, düzgün taxmaq. Düzgün taxmaq, əlbəttə. Çünki insanlar bizdə maskanı taxırlar, məsələn, bir polisin xətrinə. İmitasiya edirlər. İmitasiya edirlər. Çox düzgün qeyd edirsiniz. Yəni, aylarla müəllimin bir axı kötezinə qayıdırdı. Aylarla, hə, özləri özləri özlərini aldadırlar. Çənədə taxırlar, hə. Bu düzgün taxmama qaydasıdır. Amma ən qorxulusu odur ki, onlar bir maskanı aylarla taxırlar. Və o maska artıq elə bir vəziyyətdə olur ki, özü infeksiya mənbəyi olaraq digər infeksiya mənbəyi olaraq insan bunu taxır, bundan nəfəs alır ki, marketə girsin. Sonra çıxandan sonra bir də qoyur onun cibinə ki, növbəti dəfə bir də giyinsin. İnanın ki, bu özü bir xəstəliklərə gətirən bir yoldur. Ona görə də düzgün maskanı düzgün taxmaq. Sonra əhalimiz çox yerlərdə, yəni tullantı qabın içində yox, yerə, çöldə, harada imkanlar var, orada da tullayırlar. O da düz deyil. O da bir infeksiya, yəni epidemioloji cəhətdən düz deyil. Yəni, insanlar hamısı bilməlidir ki, maska çıxardım, 2 saat istifadə olunubsa, yəni mən adi maskadan danışıram, N95 maskasından yox. Adi maskanı çıxardandan sonra onu düzgün, qapalı tullantı qabına, yəni qapağı olan, tullantı qabına atmaq lazımdır ki, digər insanları, yəni digər infeksiyaların artmasına səbəb olmasın. Virusun mutasiyasına, bəs o peyvəndləşmə mərhələsi necə, prosesi necə təsir göstərir? Yəni, burada hansı korrelasiya var? Bilirsiniz, bayaq İlham müəllim qeyd elədi ki, bizim o inaktivləşdirilmiş vaksindir, koronavak vaksini və o inaktivləşdirilmiş vaksinin hazırlanmasında bir neçə ştamlar istifadə olunubdur və ona görə də həmin o ştamlara qarşı bizim bu koronavak çox yaxşı təsiri var. Davamlıdır, yaxşı təsir göstərir və yəni son bir ayda düzü vaksinasiya prosesində çox böyük artım müşahidə olunur. Yəni, bu həm 18 yuxarı olan müddətdə, yəni icazə verildikdə, 18 yaşdan yuxarı olan gənclər, yəni daha gənc əhalimiz başladı vurdurmağa, bu proses daha da sürətləndirdi, bu düzdür, çox sevindirici bir halidir. Həm də bəzi obyektlərə o pasportun vacibliyi, məsələn, idman zallarına gəlmək işlərini gördük. O işə götürən ki, tələb eləyirdi vaksinasiyanı, mən onlarla razıyam. Çünki bu insan öz iş prosesini düzgün qurmaq istəyir və bir insan gəlib,
bir insan bütün kollektivi yoluxdurma ehtimalı var deyə o bunu tələb edir və ona görə də peyvənd yeganə bizim çıxış yolumuzdur. Artıq iyulun 1-dən də idarə müəssisələrdə 80%, yəni işə çıxan insanların 80%-i vaksinləşmədən ki, İndi bunu belə deyək də, ola bilər ki, indi mənim həmkarlarım da razılaşa da bilər, razılaşa da bilməyər. Bəzən bunu müxtəlif kontekstlərdə insan hüquqları, azadlıqları, demokrat, ancaq siz çox düz qeyd edirsiniz ki, bir nəfər əgər bütün kollektivi xəstələndirə biləcəksə, biz burada elə məsələlər var ki, ümumilli təhlükəsizlik məsələsində insan haqlarından söhbət gedə bilməz, digərlərində haqları var. Vaksinasiya bugün bir mənalı olaraq, siz də qeyd etdiniz ki, məhz inaktiv olan bu vaksinlər bugün çox şükürlər olsun ki, Delta vaksin ştambına qarşı da yəni çox təsirlidir. Eyni zamanda Rusiyanın Sputnik V vaksini də məhz bu sahədə öz üstünlükləri var. O baxımdan yəni nə qədər olmasa belə vaksinləşmə prosesin qarşısını çox alasın. Biz yenə də deyəsə qayıdır o şəxsi məsuliyyət məsələsində. Razım əb, sizin də yəqin ki, sonda bir müraciət kimi də bunu deyə bilərik. Mən düşünürəm ki, ümumiyyətlə, bizim hər bir, məsələn, Amerikanlar deyir, hər bir çıxış olmayan vəziyyətdə ən azı bir üç çıxış yolu var. Amma mən Azərbaycan xalqının o, demək ki, müdrikliyinə inanıram, mən Azərbaycan xalqının o, belə çevikliyinə inanıram. Bax, bu indiki, bax, bu həm də bu qlobal pandemiya Azərbaycanda bizi incidən və qanunla təmizləyə bilmədiyimiz məqamları da korrektə etsə çox yaxşı olardı. Biz hər zaman toy və yas mərasimləri ilə bağlı, toy məclisləri, yas mərasimləri ilə bağlı narazılıq ortaya qoymuş ki, aşırıdır insanlar ancaq, yəni ki, toy toyluğundan çıxıb, yas mərasimi yaslığından çıxıb və burada bir qayda qanun olmalıdır. Mənə belə gəlir ki, artıq bu bir il yarım ərzində biz müəyyən məsələlərə öyrəşə bildirdik özümüzü və yaxşı olardı ki, biz köhnə qaydalarımıza qayıtmayaq. Elə qoy mədəni çərçivədə 150-200 nəfərlik və s. aşırı olmadan, insanları incitmədən, başqa məqsədlər güdmədən ancaq övladlarımızın xoşbəxtliyini düşünərək və rəhmətə getmişlərin, hər kəsə rəhmət diliyirəm, onların da o dünyasını rahat edə biləcək, ruhunu rahat edə biləcək tərzdə yas mərasimlərini keçirməyimiz yaxşı olardı. Bax, burada müəyyən məsələlərə korrektə yetsək, bu ayarlara, qaydalara uysaq, çox yaxşı olar. Üzr istəyirəm, deməli, ola bilər ki, qısaca bir deyim, bu qaydaları yaddan ona görə çıxartmamalıyıq ki, biz hələ virusun delta ştamından sonra hansı ştamlarının ortaya çıxmayacağını bilmirik və çox təəssüf olsun ki, bəzən şayə xarakterli olur. Məsələn, hətta deyirlər ki, vaksinləşmədə çipləşmədən istifadə edirlər. Təbii ki, bu bir mənalı olaraq süni laboratoriyada yaradılır və yaxud da qeyd edirlər ki, 4-cü sənaye texnologiyasının inkişafı diktə edir ki, bu məsələlər hələ bir neçə ildə uzansın. Yəni, bizi o hədəflərə hazırlayırlar filan və bütün bunlar olmaması üçün nə etmək lazımdır? Sadəcə olaraq özümüzü qorumalıyıq. Heç bir şey haqqında düşünmədən, üç qızıl qaydaya yenə də şur altı məsafəmizdə saxlayaraq hansısa bir istər toya geçsin. Lap belə deyək ki, açıq havada qadağa götürülübsə, sənin təmiz maskan olsun. Sən həmin vaxtı bir marketə girə bilərsən, kütləvi bir halla rastlaşa bilərsən, sadəcə özünü qoru. Və yaxud da kütləvi olan bir yerdə məsafəni qoru. Və yaxud da getdiyin bir yerdə şübhəli olan bir halda, bir çox öskürmə olan və yaxud da temperaturu özünü narahat hiss edərsənsə, o kütlədən qaçmaq, ən azından digərlərini yoluxdurmamaq ehtimalları sən özündə bir vərdik. Yəni, bizim vərdik halına salmalıyıq. Razım əlim çox gözəl qeyd elədi ki, biz o müəyyən, bax, bu müddət ərzində çıxan məsələləri də qanun çərçivəsində korrekt etməliyik. Yəni, aşırı şəkildə bizim o toylarda, yayın istisində hazırlanan qidalarda nə qədər olubdur ki, zəhərlənmə halları olubdur. Və yaxud da o şirəli içkilərdən və yaxud da olmazmı ki, bunu azaldaq? Hətta, doktor mənim fikrimi təsdiqləyər, sanitar gigiyenik normativlərdə səsin özünün də, yəni o herslə hesablanır, yəni ki, ancaq onun kiloqrama kütləyə çevirəndə o əməlli başlı böyük bir kütlədir. O bizim beynimizə sanki çəkiclə orada vurulur. Hətta sanitar gigiyenik normativlərdə bunun da norması var. Neçə desibal olmalıdır, hansı parametrlə olmalıdır səslər.
Mən də hesab edirəm ki, biz sanitar gigiyenik qaydalara və ümumiyyətlə sanitar gigiyena xidmətinə çox yüksək fikir verməliyik və hesab edirəm ki, dövlətin gələcəkdə səhiyyənin inkişafı üçün ən prioritet sahələrindən biri məhz sanitar gigiyena xidmətini yüksəltməkdir. Mən təşəkkür edirəm. Çox qısa, çox qısa. Çox qısa, mən bir onu demək istərdim ki, İlham müəllimin dedikləri ilə tam razıyam. Bir şeyə hər kəsi çağırıram, yəni bir qaydaya. İnsan özündə bir əlamət hiss edirsə, xəstəlik əlamətləri özünə müalicə ilə məşğul olmasın, müraciət eləsin həkimlərimizə. Özlərini ağır vəziyyətə salmadan müraciət eləsin həkimlərə. Bir də ki, son bir il bizə dəyərlərimizin qiymətləndirilməsinin dəyişdirilməsinə gətirib çıxartdı. Hər kəs anladı, mən belə düşünürəm ki, həyatımızda əsas və önəmli bizim sağlamlığımızdır. Və sağlamlığımızı yalnız həkimlərə belə deyək də etibar edək. Təşəkkür edirik. Biz də vaxtaq bu studiyanıza gəldiyinizə görə və dəyərli fikirlərinizi bölüşdüyünüzə görə ümid edirik ki, bundan sonraki mərhələlərdə, yəni müzakirə mövzumuz ancaq o müsbətə doğru dəyişikliklərin təhlilinə yata qalacaq. Təşəkkür edirəm bir daha. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.